Molar qatılığı 1 olan 400 ml həcmdə götürülmüş natrium hidroksid məhlulunu tam neytrallaşdırmaq üçün 400 qram sulfat turşusu məhlulundan istifadə olunmuşdur. Bu testdə götürülmüş sulfat turşusu məhlulunun qatılığını hesablamaq tələb olunur. Deməli, bunun üçün reaksiyanın tənliyini tərtib edək. Natrium hidroksidi işte + sulfat turşusu Neutralaşma reaksiyasıdır. Burada natrium sulfat və su alınacaq. Həmsallandırdıqda, deməli, natriumun qarşısına 2, bir də su molekulanın qarşısına 2 yazırıq. Beləliklə, molar qatılığı 1 M və həcmi 400 olan natrium hidroksid məhlulundakı maddənin mol miqdarını hesablamaq üçün C = nü bölünsün V vurulsun min düsturundan istifadə edirik. Deməli, qatılıq məlumdur, 1 bərabərdir nü bölünsün 400 vurulsun minə və n-ün cavabını tapırıq 0,4 moldu. Deməli, reaksiyada iştirak edən Natrium hidroksidə mol miqdarı hesabladık ki, 0,4 moldur. Və tənlikdən görürük ki, 2 mol natrium hidroksidini tam neytrallaşdırmaq üçün 1 mol sulfat turşusu lazımdır. 0,4 mol natrium hidroksid nə isə, 0,2 mol sulfat turşusu tələb olunur ki, 0,2 mol sulfat turşusu da vururuq sulfat turşusunun əmrinə alırıq 19,6 qram. Beləliklə, reaksiyada 19,6 qram sulfat turşusu istifadə olunudur. İndi həmin bu sulfat, əlimizdə olan sulfat turşusunun 400 qram məhlulda əmələ gətirdiyi qatılığı hesablamalıyıq. İndi sulfat turşusu məhlulunun qatılığını hesablamaq üçün məhlulda olan turşunun Sulfat turşunun kütləsini ümumi məhlulun kütləsinə böləcük. Bu 400 qramdır. Qururuq 100 faizə və cavabı alırıq 4.9%. Beləliklə burada doğru cavab 2 bənd olacaq.